Rusiya İstintak Komitəsi öldürülən jurnalist Darya Duginanın ailəsi haqqında pul mükafatı müqabilində məlumat toplayan və yayan polisi müəyyən edib. Bu barədə Rusiya Federasiyası İstintak Komitəsinin rəhbəri Aleksandr Bastrikin bildirib. Dugina 2022-ci il avqustun 20-sində axşam saatlarında Moskva yaxınlığındakı Adzinsovda avtomobilinin partlaması nəticəsində həlak olub. Rusiya Federasiyasının Təhlükəsizlik Xidməti Duginanın qətlinin Ukraynanın xüsusi xidmət orqanları tərəfindən təşkil edildiyini və cinayətkarların Ukraynalı Natalya Vovko olduğunu bildirib. Bastrikinin sözlərinə görə ifşa olunan polis zabiti Ivan Rybin Dövlət Yol Müfəttişliyinin Federal İnformasiya Sistemindən Duginlər haqqında əldə etdiyi məlumatı Daniil Çodhuriyə verib. Bu iki şəxslə bağlı istintak yekun mərhələdədir. Onlar cinayət işinin materialları ilə tanış olurlar. Rusiya Federasiyası İstintak Komitəsinin rəhbəri onu da bildirib ki, Duginanın avtomobilini partlatmaq üçün istifadə edilən partlayıcının gücü 500 gram trot ilə bərabər olub. May ayında Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patrushev jurnalist Darya Duginanın və hərbi reporter Vlad Lentatarskinin qətlinin, eləcə də yazıcı Zaxar Prilepinin avtomobilinin partladılmasının ABŞ-nin iştirakı ilə Ukrayna tərəfindən törədildiyini iddia edib.